Bakıda qayın yeznəsinə 7 bıçaq zərbəsi vurdu. Hadisə paytaxtın Sabunçu rayonu Ramanı qəsəbəsində baş verib. Qəsəbə sakini 33 yaşlı Məsimov İlçin Miryəhi oğlu evinin yaxınlığında qayını 41 yaşlı Yaqubov Bəhram Rafiq oğlu ilə mübahisə edib. Daha sonra mübahisə davı ilə nəticələnib. Hadisə nəticəsində Bəhram Yaqubov İlçin Məsimova 7 bıçaq zərbəsi vurub. Yaralı koma vəziyyətində 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Bəhram Yaqubov könüllü olaraq polisə təslim olub. Faktla bağlı Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi başlanılıb.